sizə deyəsiki bu namuslu insanlar var və ya hətta vicdanınsızlıq o Başqəndədə iştirak etməyən narkotik satdırmayan gör, sadəcə çəkilib kənarda işini görən polislər də var və bunlar böyük rütbəllərdir. Bizim həm də şöfhətimiz odur ki, xalq böyük bir kütlə təşkil edib böyük bir Azərbaycanın inqilab ərəfəsində mitinq olan zaman xalqın çoxluğunu görən o polislər xalqın yanında olacaq mı? Bu proses necə baş verə bilər? İstirəm siz bir təsvir eləyəsiniz, bizim millət də bilsin, görsün. Görürsüz. Məsələn, hansı ölkədəsə e, belə deyək də, e, normal inqilab baş verirsə, xalq e, ədalətin, belə haqqın bərpasını tələb edirsə, mütləqcə ora diqqət olulur. Bütün dünyadan, beynəlxalq təşkilatlardan Avropa dəstək olunur. Məsələn, Ukraynada meydan hərəkəti oldu, düzdürmü? Orda nə oldu? Dünya diqqət yetirdi meydan olmasaydı ora diqqət olunacaqdı. Yox. Eyni məsələsu ordakı polislər də sonda görüşsə nə olar? Mən əminəm ki Azərbaycan polisi ondan artıqını edəcək. Zamanı gələndə Azərbaycan xalqı öz sözünü, öz yumruğunu ortaya qoyduğunda mən səmimi edirəm ki Azərbaycan polisi mütləq ki də belə biz bəyəfəsiz qeydən ediz yuxarı, aşağı, əsas staf Yəni polis nəfərləri daha önəmli, daha ehtiyaclı. O insanlar mütləq ki Azərbaycan xalqının qabında pis məndə yox, yaxşı məndə. Yəni vətənin üçün diş söküb o kaskalarını çıxardıb yerə boyacaqlar. Buna xalq əmin olsun. Bunu biz başqa ölkələrdə görmüşük. Bu aksiomadır. Bu çoxluğu görürük. Həmçinin ümidi görürük. Polisin içərisində özü də yaxşı marşala bilmir. Yəni də əslində daha artıq marşal malıdı. Yəni bunlar beziblər. polis özü meğer istəyir ki istəyir ki o dubinka vursun öz qohumlarından birini bir azərbaycanlını döysün E, işkəncə versin. İstəyir onu, polis istəyir ki, narkotik satsın, satdırsın. Onu da istəməsi. Əgər e. bunun yaxşı maaşı olsa, bunun e. yüksək maaşı olsa, bu nə edəcək ki, başqa bir rüşvət alsın. E, və həmçinin də ki, buna bir hörmət olunacaqsa, amma ən çox e, lazım olan hörmət deyilmi? Azərbaycan da e. polisi görəndə deyirlər, bundan qorxurlar, qaçırlar. Seni qoruyan yox, sənə şərhləyən kimi baxırlar. Sənə. Polis deyəndə sosial şəbəkələrdən mən baxırdım, şəhərlərdə söyüş səyenlər də, təhqir edənlər də olur Azərbaycan polisinin suz deyənlər də olur. Yəni bu e, namussuzluğu boynuna götürmək istəməz də. İsteyər ki qohmu, əqrəbəsi onu yaxşı tanıtsın, xalq onu yaxşı tanıtsın, hörmət eləsin, sevsin onu. Ona görə də hı -hı. xalqın çoxluğunu gördüyünüz zaman həmin o böyük mitinqlərdə ona hazırlaşın, o olacaqdı, mütləq olacaqdı, dəyərlər Azərbaycanlılar. Hı -hı. Ermənistanda oldu bu, Gürcüstanda bunu oldu, Ukrayna da bunu gördüyü hələ biz biz yaxın olanları deyirik. Biz hələ e, bu Sovetdən qalmış ölkələri biz deyirik ki, bunlar oldu və onlar da dəyişdilər. İndi e, bu Ermənistan və Gürcüstan Avropa İttifaqının qapısındadır, qapısındadır. Bu yəni biz üç ölkəyə toxunaraq. Hə. Bu gün ona da toxunarıq. İlham Əliyev bu günləri bir çıxışı e, dedi ki, biz Avropa İttifaqına tərəf getmirik. Açıq-aydın bunu dedi. Deyər onunsa bizi ora almayacaqlar. Biz deyirik ki, Avropa İttifaqına, Avropaya tərəf biz hədəf tutmuruq, yönəlmirik. Bizimki Rusiyadır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.